Gülay, xoş gördük. Salam. Necəsən? Yaxşı, sən necəsən? Sağ ol, yaxşı olasan. Nə kimi yeniliklər var yaradıcılığında? Yeniliklərimiz, həyəcanlandım. Yeniliklərimiz bu Novruz tədbiri ilə, yəni bayramı ilə bağlı çox möhtəşəm bir tədbirlərimiz var. İnşallah o tədbirlər olduqca, mən onu Instagram səhifəmdə, təbii ki, onu televiziyalarda izləyəcəksiniz. Dəyərli tədbirlərdir və 6-cı gün Allah qoysa bir musiqi lenti aldırmışıq. Böyük eşq adlanır. Fərid Kərimli musiqisi, sözləri Orxan Mürvətli. İnşallah ona klip çəkdirəcəyik. Mahnını çünki hələ çıxartmamışıq. Çünki kliplə bir yerdə istəyirəm ki, eksklüziv. Gülay, bax, indiki zamanda belə deyərdim də, məşhurlar, daha doğrusu sosial şəbəkə vasitəsilə tanınmış olan məşhurlarımız var da, belə deyər, hazırda məşhurdular. Onların münasibəti nə yerdədir? Mən bilirsiniz, mən zamanə ilə ayaqlaşan insan deyiləm deyənə. Ona görə zamanə ifaçılarına, insanlarına, müğənnilərinə də, yəni o fikirlə baxıram ki, hər insanın özünün bir fikri var. Mən ümumiyyətcə hər bir şeydə, geyimdə də, nə bilim, bir musiqi, məsələn, bugünkü gündə elə mahnılar yazılır ki, bəzi müğənnilər var ki, yəni onlar bir janrın arxasıca artıq edirlər ki, bu janr tutur. Bu da o deməkdir ki, zamaniyə uyğun musiqi sayılır da bu da. Mən elə şeylər məndə yoxdur ki, zamanədə bugünkü gün elə bir zamanədir ki, filan musiqi dəbdədir, filan geyim dəbdədir, filan bir şeylər dəbdədir, nə bilim, Instagram. Bunlar bir siz müvəqqəti bir şeylərdir. İnsan gələ birinci növbədə öz həyatına və necə deyim, öz hərəkətinə, öz aldığı, necə ailəsindən gördüyü bir, necə deyim, o tərbiyədən irəli gəlir də. Gürə, bugünkü gün Instagram, YouTube olmasa, hazırda gördüyün şov biznesdə neçə faiz müğənnilər yoxa çıxar? Onu sən mənə yaxşı bilirsən. Mən istəyirəm onu sənə öz dilinə eşidək. 60-70%. Yəni hazırda at oynadanlar belə deyək. At oynadanlar deyəndə ki, belə bir misal var da, hər aşkın öz dövranı var. Amma gərək elə bir sənətdə bir sənətçi olasan ki, Instagram olsa da, internet olsa da, olmasa da, yəni sən yaddaşlarda qalmağa bacarasan. Bizim elə sənətkarlarımız var ki, heç onların dövründə Instagram, belə şeylər, yəni internet daha öndə deyildi. Amma o insanlar həyatlarını dəyişib, indiki bəzi gənclər, elə içi mən qarışıq, yenə də onlara qulaq asırıq. Sosial şəbəkənin bağlanmasını istəyərdin mi? Çox. Ürəkdən arzulayıram bunu. Niyə istəyirsən? Bax, səbəb nədir? Nə bilim. Mən elə gəlir ki, bulanlıq var, su bulanıb da, bu Instagram, mən məsələn sənətimi, həyatımı Instagramla yürütmürəm. Ona görə də düşünürəm ki, yaxşı olar. Təbii ki, mənim istəyimdir. Gülə, haqqında eşitdiyin ən pis şayə nə olub? Eşitməmişim. Niyə, məşhur adamsan, bayrəndə söz söhbətlərdə? Ümumiyyətlə, fikir vermirsən, yoxsa necə? Fikir vermirəm. Ümumiyyətcə fikir vermirəm, danışılan bir şeylərin də heç marağında olmuram. Fikirləşəm ki, vacibli bir söz olsa, o insan gələr mənim üzümə deyir, arxamca deməz. Gülayə həyatda qadağalar qoyan varmı? Falan şey eləmək olmaz, falan yerə getmək olmaz. Mən özümü ağlım kəsəndən, mən özüm-özümə artıq qadağı qoymağı öpürəm səni hələlik. Özüm-özümə qadağı qoymağı bacarırım. Yəni ki, nə olar, nə olmaz. Mən artıq, yəni mən onu bilməsəydim, hələlik, mən onu bilməsəydim, mən bugünkü gündə az çox hörmət qazanmış ki, Gülay Zeynallı olmazdım. Təşəkkür edirəm. Sən.